İbrahim Vahinürə Cəmaləddin qızı, Əskərov Rüfət, Rüfətin anasıyam. Oğlum haqda onu danışa bilərəm ki, ən birinci növbədə o çox gözəl bir insan olub. Evladdan əlavə, çox gözəl bir insan. Nə dərəcədə desəz insaniyyətliyi var idi onun. Birinci sinifi Rüfət Rusiyada oxuyub, birinci sinif. Çünki Rusiyada doğulub o. Biz Rusiyada yaşamışıq. Rüfət ikinci sinifə gedəndə biz Azərbaycana köçmüşük. Bəhruzadə adına xarici dillər təmar gimnaziyasında oxuyub, ikinci sinifdən ora qəbul edirdilər, biz öyrənmişdik hər şeyi. Ora daxil olduğu imtihan verdi. Rusiyadan gələndə o Azərbaycan dilini yaxşı bilmirdi. Mən çox narahat idim ki, o verə bilməyəcək imtihan. Amma Rüfət rekord qıraraq ora daxil oldu. Yüksək balla. Çox yaxşı verdi imtihanlarını. Azərbaycan dilini də 10 günə öyrəndi. O çox bir möcüzəli biri idi. Çox möcüzəli idi. Bir il orada oxudu, oranı bitirdi, çox gözəl dostlar qazandı. Elə mehriban sinifdə oxudu ki, məktəbi bitirib, instituta girərkən, indi də hal-hazırda o uşaqlar məni unutmurlar. Yəni, hər zaman onlar sinifi müəllimlərinə qədər o qədər mehriban olublar ki, hamı bir yerdə olub. Heç ayrılmamışıq. Məktəbi qutarandan sonra Rüfət İqtisad Universitetinə qəbul oldu. Rüfət çox qəşəng futbol oynayırdı. Çox gözəl. Bu topunun 18 yaşı var. Bu topunun. O əsgər gedəndə mənə dedi ki, bir dənə şey səndən xahiş eləyirəm ki, bu qədər top gətirmişəm evə. Hamısını tullamsan. Sənin xahiş eləyirəm, bu topumu tullama. Dedim, o gələnə yaxın tullayarım. Amma tullayamadım. Bu bloknotda onun iyi var. İyi buradadır. Cibində olub bu. Rüfət şəhid olanda cibində olub bu. Birinci maaşından bu bloknotu alıb. Burada yazıb, hansı günü əsgər gedib, onu yazıb, bir də yazıb, igid əsgər möhkəm dayan. Maaşından da 7 manat pul qalıb, onu da anasına göndərib. Bloknotun arxasında yazıb ki, kişi kimi yaşa, kişi kimi öl. Şəhidlik xəbərini də mənə İnstitutda 4 il oxuduğu uşaqlar verdi. Onlarla bir yerdə getdik. Baxdıq. İcazə verdilər, baxdıq. Sağ olsunlar, hamıya minnətdaram. Bugün ilk ad günüdür cənnətdə. Onu təbrik edirəm.
təbrik edirəm onu. Cənnətdə ilk doğum günü mübarək Rüfət. Biz İqtisad Universitetindən gəlmişik. İqtisad Universitetinin kollektivi adından biz şəhidimizin doğum günündə, bütün şəhidlərimizin doğum günündə biz onların ailəsinə baş çəkirik. Bu bizim borcumuzdur, mənəvi borcumuzdur. Mən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə Allah şəfa versin. Siz sadəcə möhkəm olun. Siz indi artıq Rüfət bütün Azərbaycan xalqının övladıdır. UNEK-in rektorunun əmri var. Onun əmrinə görə bütün şəhidlərimizin adına abidə uzaldılacaq universitetdə. Hər bir şəhidimizin təhsil aldığı auditoriyanı onun adına verəcək. Bildiyiniz kimi bugün Şəhid Əsgərov Rüfətin doğum günüdür və biz Azərbaycan Dövlət İqtisad Universiteti adından şəhidimizə özəl olaraq hədiyə hazırlamışıq. Hədiyəmizdə şəhidimizin işğalda Azərbaycan 2-ci Vətən müharibəsində döyüşdə verilən medalları və onun şəhid olduğu ərazi, Xocavənd ərazisi qeyd olunub. Allah bütün şəhidlərimizi rəhmət eləsin və şəhidimizin doğum gününü təbrik edirik. Mən ilk növbədə sizə, sizin universitetimizin kollektivinə dərin minnətdarlığımı bildirirəm. Anamıza səbir diləyirəm. Allah Rüfətə qəni-qəni rəhmət eləsin. Biz onunla həm tələbə yoldaşı olmuşuq, həm də dost olmuşuq. Dostluq münasibətlərimiz olub. Azərbaycan Respublikasının Prezidentinin sərəncamına əsasən dostumuz, qardaşımız Rüfət Füzulinin Qubadlının Xocavəndin azad olunması uğrunda gedən döyüşlərdə şəhid olmuşdur və təltif olunmuşdur Prezidentimizin sərəncamı ilə və vətən uğrunda medalı ilə, ölümündən sonra isə vətən uğrunda medalı ilə təltif olunmuşdur. Allah ona qəni-qəni rəhmət eləsin. Yəni, mən onu mülkdən tanıyan bir şəxs kimi yəni, sizə demək istəyirəm ki, yəni, Rüfət kimi insanlar yəni, dünyaya belə deyim, də nadir gəlir və ölümü də belə deyim, adi ölüm olmadı, nadir ölümlə belə deyim, şəhidlik yəni, qismət oldu o insana. Yəni, indi hal-hazırda tək təsəllimiz yəni, ağır itkidir dostları üçün, ailəsi üçün, döyüş yoldaşları üçün ağır itkidir Rüfət itkisi. Amma yəni, təsəllimiz onun şəhid kimi dəfn olunmağı, yəni adının qabağında şəhid yazılmağıdır. Yəni Allah ona qəni-qəni rəhmət eləsin. İkinci Qarabağ müharibəsi, mən İkinci Qarabağ müharibəsinin beyim qasiyəm. Ağdərə, Tərtər, Suqovkən istiqamətində döyüş əməliyyatlarında iştirak etmişəm. Oktyabr ayının 21-i səhər saatlarında başımdan, ayağımdan, qolumdan yaralanmışam. Azərbaycan Respublikasının, mən buradan Ali Baş Komandanımız İlham Əliyevə təşəkkürümü bildirirəm ki, bu gün yəni qazilərə, şəhid ailələrinə, şəhidlərimizə, döyüş iştirakçılarına yəni böyük qayğı var. Yəni çox sağ olsun. Yəni göstərilir bütün qayğı bizim üçün. Bu gün bizim üçün çox çətin olsa da, ancaq çox qürur verici bir gündür. Ona görə ki, bizim Ali Baş Komandan Cənab Prezident İlham Əliyevin komandanlığı ilə məhz bizim cəsur əskərlərimizin sayəsində Qarabağ azad olundu, Azərbaycanımız bütövləşdi və biz bununla fəxr edirik, qürur hissi keçiririk. Təbii ki, torpaqlarımızın işğaldan azad olunmasında bilavasitə bizim cəsur əskərlərimizin çox mühüm rolu var və həmin əskərlərimiz şəhid olublar, qazi olublar, beləcə də cəsarətlə döyüşüblər. Şəhid olanların içərisində bizim Azərbaycan Dövlət İqtisad Universitetinin məzunları da var. Bu məzunlardan biri də məhz bugün ad gününü ziyarətə gəldiyimiz Əsgərov Rüfətdir. Azərbaycan Dövlət İqtisad Universitetində şəhidlərimizin xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə tədbirlər planı həyata keçirilir və bu tədbirlər planı çərçivəsində bilavasitə memorial kompleks ucradılacaq universitetimizdə. Eləcə də auditoriyalar məhz şəhidlərimizin adına veriləcək. Şəhidlərimizlə bağlı kitablar hazırlanacaq. Ona görə də biz bu günləri ilk olaraq
bu layihəyə bir start verdik və şəhidimizi ziyarətə gəldik. Əsgərov Rüfət bizim ən sevilən professor müəllim heyət arasında, tələbələr heyət arasında böyük nüfuza malik olan bir gəncimizdir. O universitetimizin bütün ictimai həyatında çox fəal iştirak edirdi və bunun da nəticəsi idi ki, bilavasitə o hərbi xidmətə gedərək, ön cəbhədə döyüşərək şəhid oldu. Allah bir daha şəhidlərimizə rəhmət eləsin.